işler görüldü və görülməkdə davam edir. Biz də istəyərik, əlbəttə ki, əlilliyi olan insanlar da istəyər ki, muzeyləri gəzsin, ondan əlavə bu arxeoloji qazıntıları gəzsin, bizim tariximizlə tanış olsun. Nəinki biz, hətta xaricdən gəlmiş xarici əlilliyi olan fiziki məhdud insanlar da var ki, Azərbaycan mədəniyyətini o tərzdə öyrənə bilərlər. Yəni, biz çox istəyərik ki, bu tərzdə, tədbirlərdə, bu tərzdə görülən işlərdə fiziki məhdud insanlardan istifadə olunsun. Yəni ki, biz daha yaxşı belə deyək, bilirik ki, məsəl üçün, getdiyimiz yolda hansı tərzdə düzəldirsə, bu daha uyğun olar. Cəmi istərdik ki, siz gedin, əgər bura sizə uyğundursa, demək ki, hər cavabı alaq və davamlı şəkildə belə düzəldirsin. Biz çox istəyərdik. Biz çox istəyərdik ki, biz də iştirak edirik. O tikintilərdə, o düzəldilən yerlərdə və öz fikirlərimizi bildirək ki, belə gözəl işləri görəndə, bilirsiniz, biz də sevindik. Bizi görəndə çox sevindik. Yəni, bizə dəyər verdiyiniz üçün də sizə minnətdarlıq bildirik. Və çox istəyərdik ki, gələcəkdə də həqiqətən bu zaman tələb edir bu iş. Bu iş birdən-birə düzələn iş deyir, amma... Bizə bəlli olan İnsanlar var ki, çox yüksək məsələdədir, övladları əlli arabasında. Bayıq idarə edirlər, restoranlarla şəbəkəli var, amma cəmiyyətdə yoxdurlar. Onlarla biz görüşməliyik, onların valideynlərlə görüşməliyik ki, ortaya biz cəmiyyət uyandı. Nə olsun, sənin hər şeyin var, amma rahat dəniz kirarlı buyurlara çıxa bilirsin. Mən həmin vəsa, həmin atadan, həmin o təsibədən istifadə edir, əlli olan insanın şikayət edir. Bugün yaradılmasa, sabah peşim olmasa ki, mənim Əlimdə bu cür şans olur, mən nə övladımsın, nə onun kimi tipli əlili olan insanlarsın, heç nə etmərir. Amma biz görürsünüz, səhətimizdə hansısa bir problem olmaq baxmırıq, mücadilə edirik, mübarizə edirik və çalışırıq ki, bütün tədbirlərdə iştirak edək ki, bizsiz olmamaq bir işdir. Çox sağ olun, siz mənə görürsünüz, bizi də bəzən görürsən ki, əlili olan insanlarsınız, işlər görürlər, amma əlimdən əsməsə, biz sizdən axıllı deyirik, əsla, əstağfurullah, siz bizdən çox axıllısınız. Bax, mən bir də bitirmizi elə bildə məsələsi ki, Cənab Nazirimizə çox gözəl bizim diyaloğumuz oldu ki, niyə mən kitayisi qarabada oturmalıyım? Cənab Nazir, bəli, niyə görürsən kitayisi qarabada oturmalıyım? Amma alıma qədər arabalar gətirmalıyım. İmkandır. Bizim o vaxtı, 10-15 yıllardan qabaq bizim Ramanada bir avtobusumuz vardı. Almanya'da gətirmişdi, 100 milyon lira, bəlkə sada qəndirmək. İndi həmin avtobus qarab çürüyü oldu. 5 ildən sonra tamamilə nə olacaq? Amma nazirli olaraq, siz olaraq, nəyət razı türəsəm lazımdır. Həni, şuna 5-6 məxəniz lazımdır. Belə avtomuzla nazirli olaraq, biraz ictimai reyliyinə vermək olaraq, yaxud elə bizim mərkəzdə saxlama olar ki, orada 60 dəfə 50-nin əlli arabasını oturub rahat kəsir, sizin çox gözə şəhətdir. 5-6 məxəniz var, amma heç ki, deyə bilmək. Çox sağ olun, hamıza minnətdərəm. Valla, biz nə edirik, inanın ki, özümüz çıxırıq. O keçidlər, o pandusları, sabah sizin yaşlarından sonrası heç bir özün ailəsində, uşağında, heç birində Allahlara heç kimi xətən yetirmir. Amma bu həyatlı kimsə amaliyyət üçündür, kimsə qazanır. Kimotalan dedi, yetirmir. O keçidlərdə biz nəyə görə daha çox var? O keçid olmalı mıydı? Çox sağ olun, millətlər olsun. Sağ olun, mətlər olsun. Arabaların nə deyir o şəkil üzərinə, nə kitayına, nə nəbəsinə ehtiyac olmasın.